Toquculuğun ilki mərhələsini təşkil edən xoxus xaçlar zamanla öz yerlərini xoxlu xaçlarla əvəz etmişdir. Belə ki, xoxlu xaçlar mürəkkəb dolama eləcə də qollabı ilmə vasitəsilə toxunurdu. Naxtaların arasında xoxlu xaçlar geniş şəkildə istifadə olunan əsas düş döşəyin hesab edilirdi. Sərgilənən eksponatımız 1800-cü ildə Cəfər rayonunun Yədər kəndində toxunubdur. Xalça üzərində 110-a yaxın buta elementi verilibdi. Bildiyiniz kimi buta Azərbaycan xalqının xalçaçılıq sənətində xüsusən özünə məxsus yer tapan əsas simvollarından biridir. Buta alov dilimlərini əks elətdirir, eləcə də sevginin rəmzi hesab olunur. Butaların müxtəlif növləri var: küslü buta, sevgili buta, dost buta, ayna buta, nəsayrə. Xalça üzərində əsasən 20-dən çox növlərdən istifadə olunmuşdur. Xalça əsas ana mərkəzdən eləcə də 3 bərabər ölçüyə malik olan yılan hissələrdən ibarətdir. Nəbədi eksponatımızsa 1940-cı il Zulfar rayonunun Xanəcək kəndində toplanıbdır. Xalça üzərində həndəsi, nəbatil və eləcə də zomur tə zomur təsvirlər verilmişdir. Zomur təsvirlərdən olan quş təsviri qədim zamanlarda Yernə göy arasındakı əlaqəni simvolizə edir və həsrətin, intizarın rəmzi hesab edilir. Bununla bərabər xalça üzərində müxtəlif nəbatil və həndəsi təsvirlər də özünə məxsus gözəllik təşkil edir. Eksponatımız 19-cu ildə Ordubad rayonunun Azakəndində hazırlanıbdır. Qeyd eləyim ki, xalça üzərində həndəsi Nebati və zomur təsvir verilibdir. Zomur, təsir, zomurf təsvirlərdən olan naral təsviri e, daim yanına yeniləşən həyatı simvolizə edir. Və eləcə də xalçanın kənar hissələrində molla başı, bəzən də minarə başı adlanan elementlər də geniş şəkildə yer alıbdır.